Açıq görünür ki, Azərbaycanın prinsipial mövqeyi Ermənistanda davam edən etiraz aksiyalarının xarakterinə də təsir göstərir. Belə deyək, Hay məmləkətində delimitasiya prosesi fonunda yaranan hərəkat bugün daha çox daxili ziddiyyətlər formatına inib. Hakimiyyət mövcud olan qeyri-sabitlikdə xuntaçıları və kilsəni, aksiyacılar isə Paşinyan hakimiyyətini ittiham edir. Keşiş Qastanyanla həmrəy olduqlarını göstərən parlamentin şərəfin var fraksiyası isə bəyan edir ki, Ermənistan Azərbaycana daha 4 kəndi Sofulu, Bərxudarlı, Yuxarı Əskipara və Kərkini qaytarmağa hazırlaşır. Söhbət əlbəttə ki, eksklavlardan gedir. Eksklavlar məsələsi başqadır, çünki onlar daha mürəkkəbdir və digər ölkənin əhatə etdiyi ərazidə yerləşir. Buna görə onlara delimitasiya prosesində baxılmalıdır. Əgər Ermənistan tərəfi onları indi ikinci mərhələdə nəzərdən keçirmək istəyirsə, biz hazırıq. Onlar məsələyə sonra baxmaq istəyirlərsə, biz yenə də hazırıq. Delimitasiya başa çatdıqdan dərhal sonra hazırda Qazax rayonunun 4 kəndinin sahəsində demarkasiya aparılır. Düşünürəm ki, hər iki tərəf, yəni iki delimitasiya komissiyası növbəti addımlar üzərində razılığa gəlməlidir. Erməni radikalları iddia edirlər ki, qanunvericiliyə görə bu kəndlər Ermənistanın ərazi bütövlüyünün tərkib hissəsidir. Onların təhvil verilməsi yalnız referendum yolu ilə baş tuta bilər. Görünür, radikal müxalifətin hay-küyü fransız və amerikan dəstəyini hiss edən Paşinyan hökumətini də həvəsə gətirir. Məhz bundan irəli gələrək baş nazir referenduma gedilsə belə Ermənistanın bir qarış torpağı Azərbaycana verilməyəcək yaxud Zəngəzur dəhlizi açılmayacaq bəyanatlarını verir və ölkəsinin 10 noyabr təslim aktının mühüm bəndlərindən birindən imtina etməyə hazırlaşdığına açıq şəkildə işarə vurur.